Salam, məni eşidirsiniz. Hoş gelmişsiniz. Lyubinovkanın əks sədası devam edir. Bugün artık 4-cü gündür ve bugün tədris proqramının çərçivəsində Tərlan Rasulovun ustad dərsi. Ustad dərsi deyil. Okey, deyək ki, ustad dərsidir. Rəsmi adı necə gelir? Post-dramatik teatrın... Teatrınız... Dram... Dram... Necə? Yo, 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 ənənəvi olmayıb. Ənənəvi başqa yerdə. Dramaturgun rolu, mən də çox maraqla qulaq asaram və... Hoş gəlmişsiniz. Qulaq asaram və bəlkə öz rolumdan da nəsə yeni bir məlumat alaram. Tərlan, buyur, başlayaq. Əvvəlcədən birinci növbədə mən bilirəm ki, keçən ikinci gün çox yaxşı sözlər səsləndi. Bizim bir dənə tanışımız var Razim haqqında. Çox gözəl sözlər işlətdilər buradakı olanlar. Hamısı dedilər ki, Razimə kimi jurnalist, Razimə kimi işçi, Razimə kimi fotoqraf hələn bəlkə də Azərbaycanda teatr sahəsində bu cür heç vaxt olmayıb və yəqin ki, olmayacaq. İndi özü burada yoxdur, necə deyərlər? Salam, necəsən? Birinci növbədə mən istərdim, dünən, keçən ikinci gün biz burada səsləndik. Mən istərdim ki, biz ümumiyyətlə həyatımızda olan bir çox şeylə konkret dəyər verməyi öyrənməliyik. Sadəcə biz bura yığışırıq hər həftə, əksər adamlar yığışırıq və biz nəzərdən qaçırıq ki, bütün, beləcə deyim, kömək, müəyyən bir misal üçün elçin, mən, hərəmiz bir tərəfdən kömək eləsək də, əsas yük düşən insanın zəhmətinə biz, mənə gəlir ki, biraz kifayət qədər dəyər vermirik. Mən istəyirəm ki, biz bir daha birinci növbədə İsmaila xüsusi təşəkkür bildirək ki, belə bir tədbirlərin, silsilə tədbirlərin təşkilatı ilə məşğul olur, demək olar ki, tək başına daşıyır, sözsüz köməklə, amma ki, təşəbbüs də bizdə nə cürdir, İnisiativ biot pe inisiatoru, sigda. Ona görə də mənə gəlir ki, buna eləmək lazım idi. Və əsas məsələ, mən masterclass adlandırmazdım, mən bunu mövzu da adlandırmazdım. Mən bunu daha çox istədim söhbət kimi olsun. Çünki post-dramatik teatr kifayət qədər yeni, kifayət qədər köhnə, kifayət qədər keçmişdən gələn, kifayət qədər novatorluğuna bağlı olan anlayışdır. Əgər post-dramatik teatr haqqında təfsilatı məlumat bilmək almaq istəyirsinizsə, burada Fərdi xanım oturub. Post-dramatik teatr bir neçə dillərə, Hans Lehmann'ın əsəri tərcümə olunub, o cümlədən bu yaxınlarda Azərbaycan dilinə. Fərdi xanım oradadır, yəni ki, avtoqraf üçün onu yaxınlaşa bilərsiniz, kitabın özünüzə mənə ala bilərsiniz. Çox bahadır, 56 manatdır. 50%. Zafət edirəm, özünü alarsınız onu. Amma ki, yəni, Fərdi xanım da oradan böyük iş görüb. Onun görə post-dramatik teatr nədir, o barədə danışmaq olar. Bizim, yenə deyəm, söhbətimiz dramaturqlar nə edəsinlər post-dramatik teatr dövründə. Mən birinci növbədə başlamaq istərdim. Ümumiyyətlə, istənilən sənət növü, o cümlədən teatr, hər kəs özü üçün görür onun əsas missiyasını. Müxtəlif dövrlərdə müxtəlif reformatorların birinci növbədə qarşısına qoyduqları məqsəd müəyyən bir şablon stereotiplərin dağılılması, sındırılması ilə məşğul idi. Yəni, bu stereotiplər indiyə kimi də mövcuddur, şablon düşüncə də mövcuddur. Misal üçün, mən bir dənə misal görəm, mən bilirəm, məşhur bir alimin adını çəkəcəyəm, buradakılar yəqin ki, heç onu tanımırlar, heç kim bilmir. Məşhur da olsa, buradakıların xəbəri yoxdur. Amerika vətəndaşıdır, vaxtı ki, Almanya'da doğulub. Adı Albert, familiyası Einstein. Eşməmiz bu vardı, yəqin ki, tanımırsa kimdir. Və sözsüz ki, heç kim də deyəməz ki, yəqin ki, bilirsiniz ki, bilmirsiniz ki, o Nobel mükafatı laureatıdır. Bilirsiniz.
Hamınız tanıyırsınız. Onu ben bir daha sual vermişim size. Sizce Einstein Nobel mükafatını neye göre alıp? Ben elbette zafet edelim ki şimdi tahammül olsun. Siz de oradan tahammül olsun. Ha? Nispli nazariyası. Nispli nazariyası. Nispli nazariyası. Yok. Kim? Nispli. Ekser insanlar bir nispli nazariyasında hayır. Aslında fotoefekti göre alıyor bu. Nispli nazariyasına göre Nobel mükafat almıyor bu. Ve bu stereotip ve şablon imumi bizim kütlevi şuurda mövcuddur. Ve sözsüz ki adi meşette bu stereotipler insanlara kömek edir. Eyni zamanda hayatı kavramağa, normal yaşamağa, artık enerji sərf etmemek için boş-boş şeylere. Lakin sənətle məşğul olan insan mütləq surətdə bütün bu xırdalıqları özü için təyin etməlidir. Qeyri-ixtiyari. Ve ona göre de belə bir belə bir ifadə var idi ki Diogenlə Platonun insanın kim olduğu barədə belə bir məşhur mübahisəsi var. Yəni Platon deyirdi ki insan tüksüz, iki ayaqlı heyvandır. Platon mənim də tənbəli eləməyib Diogenlə tənbəli eləməyib gedib bir dənə xoruzu tutub tükürən yolub, gətirib deyib, o da sənin insanın. O deyib, yox, yox, mən onu demirdim. Yəni, doğrudan da biz müəyyən bir anlayışlarda dəqiqliyə can atırıq. Bayaq dediyim kimi, yəni ki, beləcə götürəndə istər neurofiziyologiyada, istər biologiyada, istər fizikada kifayət qədər qeyri-uyğunsuzluq və qeyri-müəyyənliklər var ki, sənin sayəsində bu daha çoxdur. Və bir buna baxmayaraq, indi teatrşünaslar, mən teatrşünasların çöyünün əlini almaq istəmirəm, mən ümumiyyətlə o sahaya girişmirəm bu saat. Müəyyən bir xırdalıqlarını təyin etmək olardı postdramatik teatrın bu baxımdan. Amma bunu əvvəlcədən təyin etmək üçün əvvəlcədən soruşmaq lazımdır. Əgər postdramatik, yəni ki, dramatik teatrdan sonradırsa, onda dramatik teatr nədir? Mənim tam dəyənə gedib soruşmam, teatr nədir? Çünki o suala çətin cavab tapılsın. Artıq 25 dənə cavab çıxacaq buradan. Ona görə də onu demirəm. Amma dramatik teatr və belə deyim, Aristotelin, Allah rəhmət eləsin, bir salavat söyləyirəm, vaxtından belə deyim, Avropa teatrında qoyulmuş ənənəyə görə dramatik teatrın bir özünü tutan fabula, konflikt, personajdan xarakterləri və ilaxı bütün bu şeylər hamısı artıq 20-ci əsrin əvvəlindən başlayaraq tərsinə çevirməyə başlayıb. İndi artıq bütün bunların hamısını çalışıblar imun bir anlayış kimi postdramatik teatr belə deyim, umbrella anlayış haqqın altında onu saxlasınlar. Mən düşünürəm ki, Hans Listeman vaxtında rəhmətə getdi. Fərdi xan, çox sağ olun. Yəni ki, siz Azərbaycan tərcümə eləməsəniz, o ölən də öldü. Yox, o artıq bilirdi ki, onu burada məşəl ayağına çəkəcəklər. O hiss edirdi onu. O vaxtında getdi. Yəni, istənilən dahi insan üçün ən yaxşı, ən vacibi vaxtında dünyasını dəyişməkdir. Bir çoxları var ki, cavan gedir, indi bu vaxtında getdi. Çünki mən əminəm ki, bir saat Hans Sleymanı biz bura gətirsəydik, o 5 dənə cümləyə baş sala bilməyəcək, postdramatik teatr deyəndə o nəyə nəzərdə tutub. Amma postdramatik teatrın ən vacib, birinci növbədə danılmaz və bir mübahisə mövzusu olmadan belə bir ümumi bir şeyi təyin etmək olar ki, birinci növbədə İrarkiyanın Şaguli'dən üfüqi istiqamətdə keçirilməsidir. Yəni, istənilən dramatik teatr səhnə əsərinin yaradılmasında ən birinci nöqtə həmişə olub dramaturq.
Ondan sonra artık ardıcılıq, bəli. Həmişə. Müvasəli, hansı? Müvasəli deyil, yəni ki, əks tezis var, nümunə. Olub, olub, həmişə olub keçmiş. Past simple, olub, qutarıb. Yəni, past perfect. Olub, qutarıb. Del arte, del arteni dramatik çatı saymaq olar mı? Onun için deyim, dramatik teatr deyəndə, birinci növbədə dramatik teatrın əsasında həmin o hierarkiya durur. Birinci növbə piyes. Yəni, ədəbi material, ədəbi materialın yaranması durur. Ondan sonra artıq həmin ədəbi materialın içində olan məzmun, forma, digər məsələlər, ideyası və ilaq, ana xətti tapılır və çox zaman dramatik teatrda yazılmış bədii əsərin səhnədə illüstrasiyası nəzərdə tutulurdu. Əksər halda. Ümumi 20-ci əsrin əvvəlindən başlayaraq, hətta Craig'in müəyyən bir tövhələrin nəticəsində də bu tendensiyaların dəyişməsi onu gətirib çıxartdı ki, artıq bir növ bu baxımdan həmişə bunu yadıma salıram, yəni Vaqif müəllimin, Vaqif İbrahimovun tanımayanlardır. Yəni Vaqif İbrahimovunun yaradıcılığını həmişə bizim ədiblərdən biri olan Kamal müəllim, Kamal Abdullah çox gözəl bir cümlə ilə ifadə edirdi. Həmişə deyirdi, Vaqif sözlə mübarizə aparır. Bütün onun yaradıcılığını məhz bir cümlə ilə xarakterizə edirdi və mənə gəlir ki, heç də həqiqətdən uzaq deyildi müəyyən dərəcədə. Belə baxımdan görən, baxanda, yəni ki, bütün o işlərin özündə postdramatik eranın postdramatik eranın içinə salmaq mümkündür. Amma ən vacib məqam, postdramatik teatr nə üçün yarandı və daha doğrusu belə deyim, postdramatik teatr əslində yaranmayıb, sadəcə elan olunub, bəyan edilib. Ümumi müxtəlif formalarda olan teatr növləri, eksperimentlərin, təcrübələrin ümumi beləcə bir anlayışı gətirməyə çalışır insan. Əslində, beləcə, çünki postdramatik teatrın belə bir konkret səciyyələri səslənsə də, nümunə kimi konkret bütün bu səciyyələr özündə cəmləyən bir əsər inanmıram olsun. Varsa, Elçin müəllim deyə bilər. Çox fikirləşir, bu saatin bazıda işləyəcək. Ən, bəli? Tamaşa, bəli, sənin əsərini deyirəm. Yox. Konkret o səciyyələr olan hamısı. Abi söhbət ondan gedir. Hamısı yəni ki, dialoqların inkar edilməsi, yəni qəhrəman şey personajdan qəhrəman olmaması və ilaq və ilaq. Bu səciyyələr çoxdur, amma ki onların hamısı özünə cəmləşdirən necə? Görməmişəm. Andacı söhbət ondan gedir ki, postdramatik teatr anlayışı nə üçün yaranıb? Və belə bir dövrdə, birinci növbədə o öz başına deyil, sadəcə biz keçən dəfə də deyilmişdi, amma ki, tam axıra kim gedilmədi, post-həqiqət dövrü. Post-həqiqət dövrü də deyəndə nəyə nəzərdə tutmaq lazımdır, post-həqiqət dövrü deyiləndə nədir? Birinci növbədə informasiyanın həddindən artıq olmasının ümumi insanların hər hansı bir, belə deyim, dırnaq arasında həqiqəti qavramağı, formatı dəyişib və bu formatı çox rahat insanların həm dünyanın qavrayışında və onların düşüncəsində müşahidə etmiyorlar. Hansı formatdır? Mən artıq uzun müddət çoxdan da görməm kimsə videonu çəkəndə belə çəksin. Artıq belə çəkir hamısı. Biz artıq dünyanın bu cür formatı görürük. Belə yox, belə. Siz köhnə məktəbsiniz. Gənclər yaxşı mənə müşahidə edirlər. Ən vacib məqam bir üst nədən ibarətdir? Yeni nəsildə, yeni nəsil telefonla xalqələr yaradır.
Ama kompüterden istifadə eləmir, notebookdan istifadə eləmir. Və belə baxandı. Necə? Yox, yaza bilir. Niyə üçün yazamıyor? Yazmanı yazır. Sadəcə kompüter, ona lazımdır notebook. Telefon saat kifayət qədər gücü və bacarı imkanı verir ki, heç notebooka ehtiyac qalmır. Hər şey əlimi olur. Söhbət ondan yer ki, bəs onda nə dəyişir? Belə baxanda, prinsip etibarilə nə fərqi var? Bircə əsas fərq var. Texniki tərəfində. Telefonda Ctrl-Z yoxdur. Yəni, elədiyin şeyi qaytara bilmirsən. Elədin, getdi. Nədə? Story-dən getmir. Yazdım bir dənə şeyi, Ctrl-Z yoxdur telefonda. Notebook-da, kompüterdə var. Elədin, səhv elədin, qaytardın. Burada səhv elədin. Və artıq, yəni ki, tamam başqa düşüncə, tamam başqa dünya görüşü. Əslində, beləcə oxurda bir şeydir, amma bu doğrudan elədi. Geriyə, no, hər cür ona ifadə edilmiyorlar. Geriyə yol var, yoxdur, amma ki, belədir. Və ətrafınızı müşahidə edirsiniz, doğrudan deyən ki, bax, həmin o post həqiqət ki, haçan yaranır, artıq virtual reallıq erasında post reallıq həm də vəndə içindəyik, həm bilinmir. Amma post həqiqəti biz artıq yaşayırıq. Üzrağa gedmək lazımdır, iki gün bundan qabaq baş verən Rusiyadakı şey. Kim ona nə deyə bilər, Allah bilir. 250 dənə ekspert söz danışdı, başlayanda heç birində danışdı, düzgün çıxmadı. Tamam başqa şey oldu. Biz tamam başqa dövrdə yaşayırıq, həmin post həqiqət bunda bilinir özünü. Ona görə də belə bir dövrdə artıq sözün özünün müəyyən dərəcədə həmin o semantik mənası, dəyəri itir. Və hadisələrin də fragmental formada qavrayışına insanlar artıq öyrəşib. Biz artıq hansı bir elementar özümüzdən götürürük. Hansı bir sosial mediada, hansı sosial şəbəkədə birisi bir dənə yazsın, nə bilim, 350 sözdən ibarət bir dənə post, heç kim oxumayacaq. Uzaq başı oxuyuruq o Seymour şeyinə qədər. Oxuduq, aydın getdi o birisi. İnformasiya həddindən artıq çoxdur. Ona görə də dramaturqlar üçün də belə bir problem yaranır. Və mən müəyyən dərəcədə çitqanın yaranmasını da müəyyən dərəcədə belə bir, həmin bu kontekstdə görürəm. Çünki dramaturqlar, bağışlayın, üzr istəyən dramaturqlar bəyan ediblər ki, piyeslər də artıq bir ədəbi janr kimi qəbul edilməlidir. Rejissorlar sinemalarına razı olmazlar, amma yenə də belə bir piyesin özünün oxunması üzdən o qədər həmin effekti vermir. Çitka müəyyən dərəcədə kömək edir. Bəlkə də davamda ona işin görəcək. Necə? Ədəbi janr kimi deyirəm. Ədəbi janr. Deyir ədəbin, hə, yox, belə deyilir. Mən razı deyiləm onunla, əslində. Xeyr. Başa düşürəm, kitablar çıxır da, kim oxuyur onu? Hə, kitab. Oxuyurlar nə üçün? Oxuyurlar nə üçün? Oxuyurlar ki, tamaşa qoyurlar, səndə də qoysunlar onu. Bəli. Əcəbənəm, siz Shakespeare hamısı qoyur da. Shakespeare onsuz da yazırdı qoymaq üçün səhnəyə. Shakespeare birinci növbədə yazırdı qoymaq üçün. O sonra da ədəbiyyatşünasların işidir ama. Amma ki, söhbət bundan gəlir ki, bəs indi dramaturq nə etsin? Həm post-dramatik teatr şeyini, əgər dramaturq ümumi komandanın bir səsidirsə, yəni ümumi komandanın bərabər hüquqlu və eyni dərəcə bərabər vəzifəsini bölüşdürməli olan bir şəxsdirsə, artıq dominant rola malik deyil, o nə etməlidir? Və burada hansı mexanizmlərdən istifadə etmiyorlar? Mən düzün deyim ki, mən burada daha çox, yəni ki, mübahisə edə bilərsiniz, problem deyil. Qorxmayın, mən şey eləməyəcəm. Uzaq başında telefon var, nə bilir, uçka var. Yəni, yazacağım sualları, o şey dediyinizi fikirləşmək. Nə etmək olar? Yəni, dramaturq həmin bu post-dramatik teatr anlayışının təyin etdiyi bir fəaliyyətdə nə rolu oynaya bilər və nə cür işləyə bilər. Mən bu baxımdan
konkret müraciət edə bilərəm öz təcrübəmə və mənim təcrübəm birinci ümid İsmail İmanla bir neçə işimizdə belə baxımdan belə götürəndə faktiki biz həmin işi görmüşük. Çünki bizdə bir neçə işdə əvvəlcədən mətin yaranmamışdı. Bizdə əvvəlcədən ümumi konsepsiya, ideya və yalnız müəyyən bir məşqlərin başlandığı mərhələdə mətin yaranmağa başladı. İsmail bunu qəbul etsin, etməsin deyə bu postdramatik teatr təcrübəsidir. Qeyd edə bilərsin öz yəni postdramatik postdramatik dramaturq var. Eyni ilə bəli. Necə? Eyni ilə Ülvi Heydarova da həmin təcrübəyə malikdir. Əgər yadınızsa, əgər yadındadırsa, yəni ki siz bundan başqa Sevinç Çılğın da belə baxanda təsadüfən beləcə adam o qədər fikirləşmir. Sonra baxırsan geri görürsən ki, yox, doğrudan da faktiki həmin təcrübə həm səmərəlidir, həm də həmin şey nə dərəcədə kömək edir. Kimə? Rejissora sözsüz. Amma belə baxanda dramaturqa da, yəni ki, müəyyən dərəcədə dramaturq öz işinin birbaşa nəticəsini müşahidə edə bilir. Və belə bir işdə sözsüz ki, biraz dramaturqların egosuna biraz təsir göstərə bilər. Belə bir iş, amma ki, neyiniyək? Sənəcan verilib, Azərbaycanda postdramatik teatr bəyan edilib. Bundan sonra ancaq bu formada tamaşalar qurulmalıdır. Ona görə də məcbursuz, ancaq bu istibol işləyəsiniz. Ona görə də və belə bir təcrübədə təcrübənin bölüşmək istədim nə cür formada olub. İndi Allah'a şükür iki dənə şahid buradadır, qalanları, obrislər yoxdurlar. Yalan deməyə qoymazlar. Yəni, hər hansı bir tamaşanın yaradılmasının ilk əvvəlcədən konkret hansısa bir ideyanın formalaşması, ümumi konsepsiya və konkret bir forma, hansı formada bu nümayiş olunsun. Və bunu həmin bu formanı təyin edəndən sonra ümumi konkret bir struktur, tamaşanın strukturu təyin olunur. Bu struktur müəyyən bir bloklara bölünür və yalnız bundan sonra dramaturq öz işinə başlayır. Yəni ki, artıq burada dramaturq ümumi ali ideyanın təyin edilməsində deyil, ana xəttin təyin edilməsində deyil, sadəcə eyni də rejissorla beləcə qolunu çırmalayıb eyni formada işləyən bir şəxsə çevrilir. Limboda, İsmail biz Limboda neçə dənə blok təyin eləmişdi? Yanında 4-5 idi. İsmail İmanla Limbo tamaşasına hazırlayanda 5 dənə blok təyin eləmişdi. Ülviyyə xanımla işləyəndə 3 blok idi. Hər blokun öz müəyyən bir adı təyin olunurdu. Sonradan artıq buna uyğun olaraq, həmin bloklara uyğun olaraq müəyyən bir lazım olan yerlərdə, dialoglar lazım olan hansı bir əməl düzdür, istər-istəməz dramaturq tamam başqa cür düşünür, istər-istəməz müəyyən bir ümumi xətt təyin edilirdi. Amma düşünürəm ki, bu da müəyyən bir həmin bu yeni bir üslubun əldə edilməsi üçün atılan addımlardan biri kimi sayıla bilər. Eyni zamanda dramaturqun əvvəlcədən piyesi yazıb gətirməsi məhz belə bir mexanizmdə o qədər də yaxşı nəticə vermir, açığım deyim. Çünki artıq dramaturq özü yazanda qeyri-ixtiyarlı, intuitiv formada olaraq konkret bir forma təyin edir usta öz yazısına. Ola bilsin, özü anlamır, özü onu şüuru ilə anlamır. Amma istənilən halda müəyyən bir forma təyin edir. Və sonra da həmin formanı, əgər rejissor o qədər də o formanı qəbul edəmir, başqa bir forma salmaq istəyəndə çox böyük çətinliyin özləşir. Çünki öz-özlüyündə artıq yazılmış piyes dolğun, bitkin bir əsərdir. Rejissor bundan razılaşsa da, razılaşmasa da. Və bunu sonradan təzdən
Nəcəsə təzdən yeri kəsib doğrayıb, başqa bir şeyə salma, başqa bir formaya salma, ayrı bir şey demək çox çətinləşir. Və nəticədə daha çox vaxt gedir əslində və daha çox əziyyət edir və belə bir də sual yanı ki, onda ümumiyyətlə dramaturq, çünki o son nəticədə səhnə əsəri elə dərəcəyə çatır bilər ki, dramaturq da belə bir sual yanı ki, ümumiyyətlə mən nə üçün yazmışam bütün hamısını, əgər demək olar hamısı kəsib tullamışsan və təzdən əlavə özündən bir neçə cümlə yazmışsan, onu da qoyulub. Və düşünürəm ki, bu baxımdan dramaturqların özündə belə bir işdə, iş üslubuna hazırlaşmaq öz-özdən biraz beləcə bu formada, bu formatda düşünməyə və işləməyə kökləmək vaxtı çatıb. Yəni ki, artıq necə deyərlər, biz sizə baxırıq, əziz dramaturqlar və istərdik ki, siz məhz bu cür işə hazırlığınızı bildirəsiniz. Niyə gəlsə söz, bütün yəni, müqavilələr orada aşağıda birinci mərtəbədə hazırdır. Gedəndə imzalayarsınız, gedərsiniz. Bəli. Mənə gəlir, siz özünüz də əvvəldə qeyd elədiniz ki, və ümumiyyətlə teatral, necə deyim, mühitdə də bu terminin özü həddən artıq ümumiləşdirici hesab olunur artıq bugün. Məsələn, 24 il, 25 il əvvəl səhvələnməmsə bu termin olaraq post-dramatik teatr termini olaraq formalaşıb, düzdürmü? Sizə elə gəlmirmi ki, məsələn, indi son dediyiniz mülahizələr biraz həddən artıq bu prosesi şərtləndirir. Çünki, məsələn, mən şəxsən... Prosesi nədir? Şərtləndirir, həddən artıq onu şərtiləşdirir ki, məsəl üçün, belə olmalıdır və ya belə olmamalıdır. Əgər biz post-dramatik hərəkatı teatrın müasir şura və müasir tamaşaçıya daha fərqli, alternativ, daha güclü bəlkə nədəsə, necə deyim, təmas vasitəsi olaraq görürüksə, biz bunu hansısa bir formada şərtləndirməklə, ki, məsələn, dramaturq belə etsin. Mən düşünürəm ki, məsələn, dramaturq biraz uzun olacaq, bəlkə bu fikir və sual qarışıq oldu biraz. Məsəl üçün, mən düşünürəm ki, bu erada və bu reallıqda dramaturq da belə demək olarsa post-dramaturqa çevrilə bilər və eyni formada, deməli, klassik dramanın şərtləndirdiyi kanonları, nə bilim, süjeti, mənanı, mesajı və s. və ilaxır, tam ki, əsasları qıraraq və onları yan keçərək bitmiş post-dramatik əsər yaza bilər. Yəni, mənə gəlir ki, əsərin post-dramatikliyi onun bitməmişliyi və sonradan rejissor və canlı hansısa improvizasiyalar vasitəsilə olmasında deyil və ya təkcə bunda deyil. Aydındır. Mən sözsüz ki, axırıncı şey sözü deyəndə mən şərtləşmirəm, mən zarafat edirdim. Sadəcə mənim təbiətim bilmirsiniz ona görə. Məsələ bundadır ki, mən xoşlamıram ümumiyyətlə teatrda nəyisə şərtləndirmək olmaz. Çünki mən bəlkə qeyd etdiyim kimi, hətta dəqiq elmlərdə də dəqiqliyi yoxdur artıq. Yəni ki, mənim tələbələrim bilirlər, misal üçün, pomidor nədir sizcə? Meyvədir. Bəs çiyələk nədir? Xeyr, tərəvəz. Çiyələk tərəvəzdir. O, məndən soruşmur, biologlardan soruşun. O biologlardan ki, belə bir təsnifat aparıblar ki, mən, delfin, yekidna eyni sinifə mənsubuq, o necə ola bilər? Kenguru, məməlilər sinifinə. Nə var, nə var? Südlə uşağı böyüdür, deməli, bu yəni, elementar, ən belə bu təsnifatın özü-özlüyündə nə dərəcə səhv olduğunu uzağa gedmək lazımdır, astə fizika müraciət edəyək. Pluton 70 il ərzində əvvəlcən planet elan oldu, son asteroid və təzədən planet. Bir qərara gəlində, bunlar deyəsən 20 ildən bir şey edəcəklər. Biologlar, dietologlar əvvəlcən deyirlər ki, nə deyil ona? Pi. Yox, bir tər adı var idi. Neysə. Xolesterol, xolesterol zərərdir, son xeyirdir, qismən xeyirdir, qismən zərərdir. Dəqiq heç nə yoxdur.
Xüsusən indi dəqiq heç nə yoxdur. Və bu da gəlib həddindən artıq informasiyanın həddindən artıqlığı da məhz bu qeyri-dəqiqliyə daha çox xidmət edir. Mən ola bilər onda biraz daha dəqiqləşdirim. Yəni, məsəl üçün, siz dediniz ki, post-dramatik teatrda dramaturg artıq dominantlığını itirir. Mən sadəcə olaraq deyirəm ki, məncə, bu hallar müxtəlif ola bilər də, dediyiniz kimi, bu məgər Metransin rejissordan, nə bilim, teatr rejissorundan dəyişə bilər, nə bilim, orada müxtəlif eksperimentlər ola bilər, interaktiv teatrlar var və s. var. Mən sadəcə olaraq demək istəyirəm ki, bu dominantlıq mən düşünürəm, yəni siz necə düşünürsünüz bu arada ki, itməyə də bilər. Yəni həmin o dramaturg, həmin o post-dramaturgiyanı həll eləyib hazır bir forma olaraq təqdim eləyə bilər quruluş üçün. Məncə, hazırlıq artıq quruluş o deməkdir ki, onsuz da ora interpretasiya daxil olur. Anlayıram, məsələn bunlar ki, dramaturg, o siz dediyiniz ki, post-dramaturg, postdan əsərini hazırlamaq üçün birinci növbədə dramaturgiyanın bütün qanunların hamısını tolamalıdır kənara. Bəli. Onsuz necə yazacaq onu? Alınmayacaq. Ona görə də biraz problematikdir o. Yəni, istər-istəməz müəyyən dərəcdə tamaşanın haradasa bu, belə deyim, əsas yaradıcı rüşeyminin qidalandırmağa kömək edir ki, dramaturg artıq prosesin içindədir, əvvəlində deyil. Burada problem nədir? Biz dramaturgiya sözünü əldə istifadə edirik. Bəlkə indi dəbdə olan teatral mətin sözündən istifadə etsək, həmin o sualın da cavabı aydın olacaq. Əfsdə olsun ki, biz nəcədir? Mən hər bir, yəni istər-istəməz bu dərəcə gəlib çatıb ki, hər bir dediyimiz sözü mən hər dəfə soruşam, teatral deyəndə nə mənada deyirsiniz, mətin deyəndə nə mənada deyirsiniz? Mətin deyəndə nə? Sözlərin yığımından gedir söhbət, onların işarə sistemindən gedir söhbət, sadəcə sözlərin yığımından. Və sözlərin yığımından gedirsə söhbət, onda əgər sadəcə sözlərin yığımındasa, onda niyə telefon kitabçasından istifadə eləmək? Olar. Belə olan sürətdə bu dramaturji xətti yoxsa bu sadəcə müəyyən bir konsepsiyanın həyata keçirilməsidir? Ola bilər. Amma yenə deyəm, yəni ki, hətta dramatik teatrların özünün, dramatik teatrında hər hansı bir, belə deyim, tamaşanın özünün nə dərəcdə qeyd olunan, deyilən qaydalara riayət olunduğu çox mübahisəlidir. Çünki, niyə lazım, niyə üçün şey edirsiniz? Mən sizə post-dramatik teatr tamaşası göstərirəm. Gördünüz? Kim deyə bilər bizə öyül? Kimsə deyə bilər? Heç mi? Nə var idi? Fragmentarlıq var idi, var idi. Dialog yox idi, yox idi. Hansı bir spesifikdən istifadə elədim? Kağızın yerə düşməsi, döşəməyə dəyməyi ilə müəyyən bir verdiyi səs hansı bir şeyi oyatdı. Sizi də oyatmalı, başqasını oyatdı. Kim nə deyəcək? Yəni, çox spekulativdir bu baxımdan. Onun görə də yəni, düşünmürəm ki, hətta cəhd eləmək olar bu hansı bir şeyləri yığmaq. Səciyyələrin yerini istəyirəm də sözsüz ki, çalışırlar teatr şünaslar, teatr tədqiqatçıları müəyyən dərəcdə istər-istəməz təsnifatı verməyə çalışırlar. Amma bu qeyri mümkündür, mən yenə təkrarlama məcburam. Dəqiq yerində artıq bu mümkün deyil, o ki, qaldı teatr sahəsində, necəsənin sahəsində. Yəni, müəyyən dərəcdə bəyan edilir və eyni zamanda post-dramatik teatr nümayəndələrindən biri Peter Brook kimi sayılırsa, bilmirsən, nə deyəsən. Müəyyən dərəcdə Gordon Craig'in adını çəkirlər, o da müəyyən bir tövhəsini verdiyi barədə. Və beləcə bir çoxlarını da elədiyi və onların qurduğu tamaşanın nümayiş edəndə bunun post-dramatik olduğu eyni ilə başqasını göndərib psixoloji kökləmə verə bilər demək olar ki, postmodernist tamaşadır və hamısı razılaşdırıcı bəli elədi. Çünki çox gördüyümə olar ki, sezilməyən bir sədd var ki, çox rahat bundan ona keçirlər və nəcə ki, uzun müddət, bəlkə də bir 20 il ərzində hər bir kəs nəsə orijinallığı göstərmək üçün tamaşanı qoyanda adım qoydu, mən postmodernist tamaşası qoymuşam. İndi yenə də düşünməyəm, postdramatik tamaşası qoymuşam. Kim nə deyə bilər? Kimsə deyə bilər ki, elə deyil? Olar.
Da. Tarlan müəllim, siz gözəl söz işlətdiniz, spekulativ. Mən əsas spekulativ bir bəyan etmək istəyirəm. Məni nə düşündürdü keçən eventdə Salam sinemanın deməli nümayəndəsi gözəl bir sual verdi. Ritorik sözsüz ki, dinləyici olmasa biz tamaşanı çəksək, YouTube-a yükləsək, bu artıq video olacaq da. Yəni təmas yoxdur dinləyici ilə. Mən də fikirləşdim. Bu gözəl bir şeydir. Niyə də olmasın? Yəni bu bir vizual bir şeydir. Əsər. Hansı ki həm teatrdır, həm də vizualdır. Mən də bu vizual aspektə yönləndirmək istəyirəm sualı. Yu Nisbö bilirik ki, yazıçıdır. Niyə onu mənə alladmı? Mən allanmırıqsa. Hollywood onu nəyə görə sevir? Çünki onun tekstləri həm də vizualdır. Yəni rejissor artıq bütün şeyi alır, dialoqlardan başqa da, o dramaturgiyadan başqa, atmosferi, detalları, vizual və çəkmək çox rahatdır. Bu dramaturg üçün bu vizual aspekt, mən başa düşürəm ki, dramaturg yazışıdır da, sözlə işləyir. Mənim üçün maraqlıdır. Dramaturg vizual deməli sistemlə işləyə bilər, yoxsa yox. Mən demirəm ki, o sırf rejissorun işi olmalıdır. Yəni vizual atmosferi, detalları hazırlayıb verə bilərmi? Və vizual sistem teatrda nə dərəcədə mühüm rol oynayır? Bu qədər. Çox sağ olun, sualınıza görə. Sadəcə deməyəcəm biraz. Məsələ bundadır ki, misal üçün şəxsən məni Slavomir Rojakın əsərləri heç vaxt cəlb eləməyib. Nəyə görə? Çünki onun piyeslərində həmişə hər şey o qədər situativ olaraq və tərcüməyə də çox rahat yatır istənilən. Onun üçün yəni polyak dilini bilmək lazımdır. Mən bir dəfə yoxlamışam, polyak dilinə ehtiyac yoxdur onun. Çox rahat tərcüməli gəlir və çox rahat da qurulur. Demək olar ki, rejissora ehtiyac yoxdur. Aktual arasında bölüşdürsünlər, çünki o hər şeyi situativ olaraq həll edir. Hansı bir rejissor orada yeni bir interpretasiya etmək istəyəndə aləm dəyər bir-birinə. Heç nə qalmır ortada. Bizim Azərbaycan dramaturgiyasında da bir şəxslər var idi ki, artıq hətta yazırdılar, burada filan musiqi səslənir, burada filan işıq yanır, filan şey edir. Bəs mən onun üçün demişdim, bayaq biraz razılaşmadılar bu tərəfdə. İndi dramaturglar var, adanı çəkməyəcəm, indi qorxuram onlardan. Piyes əhəmiyyəti və dəyəri ondan ibarətdir ki, müxtəlif rejissorlar ona müraciət edib, müxtəlif interpretasiya təqdim edə bilirlər. Ən belə banal illüstrasiyadan tutmuş, ən belə ağla gəlməz və eksperimental formada nəyisə təqdim eləməyə. Vay o haldan ki, o dramaturji mətin yazılıb və o artıq bitmiş formadadır və o bitib. Onda rahat dramaturg onu da qoya bilər, özü də qoya bilər, əgər beləcə ideal variantdadırsa. Adətən bu dramaturglar tamaşa qoymurlar, o qədər də uğurlu alınmır. İstəyirsiniz, rejissorlar məşğul edirlər. Rejissorlar da bəzən çalışırlar dramaturgiya məşğul olsun, o qədər də yaxşı alınmır. Onun üçün də bir-birinin işini qarışmaq ola bilsin iddiası ola bilər, amma ki, müəyyən dərəcədə fərq var. Məsələ bundadır ki, rejissor müəyyən bir şey, əgər rejissor hansı bir dramaturji xətt, mətni düzləyirəm də, çatana. Dramaturji mətni yazanda onun rejissor təfəkkürü mani olur. Eyninə tərəksinə dramaturg rejissorluq iddiasında olanda ona həmin o qurmaq ona mani olur. Və nəticə heç o qədər doğru alınmır. Əgər mən sualı düzgün başa düşünürsə. Vizual ilkin, hər halda indi, əvvəl xüsus. Dramaturglar bu teksti deyə bilərlər, bu 19-cu əsrin sonuna qədər mümkün idi. Artıq, məsələ bundadır ki, kim nə cür məşğul olur teatrda, hansı formada məşğul olur
Zaten birinci növbədə ən böyük və ən vacib faktoru nəzərə almalıdır qavrayış. İnsan qavrayışı. Tərlan müəllim, bəli. Elçin müəllim, mən belə başa düşəni demək istəyir ki, əgər post-traumatik teatrda sözün dominantlığı yoxdursa, vizuallıq nə qədər rol oynayır orada? Mən onu gətirirəm. Yəni, mən də onu gətirirəm ki, odur. Əsas faktor qavrayışdır. İnsan ümumi dünya haqqının ətrafında olan hər şey haqqına məlumatı, informasiyanı 78% vizual olaraq alır. Verbal olaraq yox. Və salam da. Və salam. Və bununla da həll olunur. Onun görə də. Hə? Yəni, nə vizuallıq, nə də ki tekst, hərəkət. Teatr hərəkətdir və salam. Yəni, budur. Понятно, визуал, да, но визуал я воспринимаю это как какие-то вот, ну, более мен бу сөзү daha çok lokal говорирам. Визуал. Визуал не демейди. Визуал her şey визуалın içindedir. Işık da визуалın içindedir. Her... Ama teatrın nüvesi hərəkətdir. Bence просто mənim fikrimce. Mesela de bunlar postamatik teatrda məs konkret hərəkət də deyil. Postamatik teatrda dominantı dəyişə bilər. Işık qabağa gələ bilər. Musiqi qabağı gələ bilər. Üç, yəni ki, vizual deyəndə... Bəli. Vizual dil varmı teatrda, yoxsa yox? Hərəkət məsələsi deyil. Vizual dil. Vizual dil. Vizualni yazıq. Это конкретная вещь. Она связана с визуальной геометрией, визуальными образами, которые меняются во времени в театре. Естественно, кто их проектирует? Мозг есть у этого автора или нету? Или получается само собой? Мен bildim ne demek. Yok. Не, секунду. Я скажу почему. Mesela bunda ki bilemeyeceğim. Ben həmişə kimi provokativ olaraq lazım olan yerdən, nöqtədən vurur, düppə düz edir. Bəyan, sizin dediyiniz birinci növbədə vizual baxımdan işarələr sisteminin tədbiqinə gedir. Mən düz anladım. Bəyan edirsə, post-traumatik teatr işarə sistemində təzədən yenidən baxılır və yaxud birinci növbədə mətində qoyulmuş işarə sistemi rekonstruksiya olunur, dekonstruksiya olunur və ilaxır. Problem ondadır ki, xeyir, vizualizasiya yoxdur hal-hazırda. Nəyə görə? Siz dediyiniz, sizin nəzərdə tutduğunuz. Bir var, çünki daha çox teatrda bu saat mövcuddur. Hər hansı bir mətnin, hər hansı bir materialın səhnə həlli. Səhnə həlli. Yox, səhnə həlli, dekorasiya məsələsi deyil. Səhnə həlli. Yəni ki, müəyyən bir ideyanın və burada da sözsüz birinci növbədə dominant mətndir. Amma heç yerdə tamaşanın vizual həlli olmur. Ola bilər. Ola bilər, yox, olmalıdır. Yəni siz də indi danışırsınız vizual həlli nə deməkdir? Onu biraz zəhmət Elçin müəllimdir də sizinlə. Zəhmət olmasa onu konkretləşdirin. O vizual həlli nədir teatrda? Amadeus Miloš Forman. Görmüsünüz. Orada deməli teatral opera. Mozart'ın da şeyləri, fragmentləri operadan. Salieri'nin də. O səhnənin quruluşu kim onun dizaynını verib? Rəssam Miloš Forman. Dramaturg yox, rejissor yox, rəssam. Peter Greenaway. Səhnəni necə qurur? Filmdə o vizual sənətdir. Нет, это не сценография, я очень извиняюсь. Это выше, чем сценография. Да, в театре это может быть на уровне живописи в движении. Лех Маевский, «Крест и мельница», Брейгелин әсәрні театрлаштырып. Ким görmeyip, мен tövsiye eliyirəm. Брейгелин güzel şeydir, «Путь на Голгофу» әсәрі var. Getirip onu, o әсәрі.
canlı insanlarla, memarlıqla, şeylə birin-birə şeyləyib, amma orada artıq uje şey var, yəni hərəkət var, dramaturgiya var, süjet var, hansı ki Breygin əsərində yoxdur. Yəni fantastik bir şey yaranıb. Mən demək istəyirəm ki, teatrın ayrı imkanları ola bilər. Biz bu günləri onları hələ görmürük. Onlar tətbiq olunmur Azərbaycanda dəqiq. Yəni olsaydı mən çox sevinərdim. Amma həci deyir ki, olmalıdır. Ona görə mən onunla dostluq eləyirəm və onu sevirəm. Məsələ bundadır ki, beləcə uzun müddət sürən maliyyəçilik dövründə söz irəli gəlib və söz indiyə qədər də dominantlıq təşkil edir və çox zamandır belə deyək, indi mətbəxin şey deyəndə tamaşanın quruluşunda da rejissor nə qədər hərəkətlərdən istifadə eləsə o yeni köklənli mətnə, dramaturjin mətnə çatır, mənə üçün sallandırsın, o mətnə köklənir. O mətində, heç mənim dediyi, vizual həll yoxdur. Nəticədə yalnız səhnə həlli. Dəmpis halda, orta halda illüstrasiya, uzaq başı rejissorun müəyyən bir müdaxilələr və interpretasiyası vizual həll yoxdur. O vizual deyil. Birinci Himcin Festivalında deməli Ayşat müəllimcil bir tamaşa qurmuşdular. Onda Gənclər Teatrında Brügel'in Körlər tablosu əsasında bir tamaşa qurmuşdular. Yəni o Körlər tablo diyanı belə bir şey və oradan başlayırdı bir o Körlər çıxmağa. Heç bir söz yoxdur. Yəni onlara bir sujet düşünmüşdülər belə deyək və o sujet daxilində onlar öz işlərini görüb təzədən qayıdırdılar tabloya və tamaşa bitirdi. Yəni həmin o Himcin Festivalı çərçivəsində belə bir tamaşa var idi. Yəni o vizual həll baxımından Elçin müəllimə onu xatırlatmaq istədim. Yəni bizdə də ümumi cəhdlər olub. Elçin müəllim onu demir. Bir də bizdə teatrda o vizual həll biraz fərqli başa düşülür. Yəni tamaşanın ümumi plastik həlli də vizual həldir baxanda. Yəni biz tutaq ki Zadnik deyək də oradan bir tablo düşür məsəl üçün və yaxud oradan bir işıq yanır və yaxud nə bilim oradan bir nəsə atırlar pəncərədən içəri tutaq ki heç bir sözü yoxdur bunun. Amma bunlar hamısı vizual həll özü bir tekst yaradır. Yəni mətn yaradır bizə, bizim üçün. Yəni bunlar da var. Məsələn bu tərəfi də var. Bir dənə məsələ var ki, yəni təzədən həmin şeyi qayıdıb istərsiniz də. Bizim beynimiz müəyyən bir şey nəyisə cəmləmək, hansı bir haşiyə salmaq, hansı bir çərçivə təyin etmək istərsimlə məhkumdur insanın beyni. Məcburdur, ayrıca variantı yoxdur. Amma eyni zamanda bir etiraz, məsələ bunlar gibi, post-traumatik teatr bu saat, fragmentarlıq. Məsə, fragmentarlığı biz o qədər dəlim əğz etməyə, qəbul etməyə hazır deyilik. İstərsiniz biz hansı bir müəyyən bir məna, hansı bir sürət xatda, hansı bir ideya axtarışında mütləq qarşımızda olan göstərilən hər hansı bir, çünki mütləq sürətdə o səbəb nəticə, o bağlılığı mütləq, o söz dediyinizdə o həmin sujeti, beləcə misal üçün onu təqdim edə bilərsiniz, başqa bir mütəxəssis baxıb deyərlər, təmiz postmodernistdir. Mən çox üzr istəyirəm, Tərlan müəllim, biz biraz nəsə çox uzaqlara getdik də, biraz çox getdik, biləcərdən fırlandıq gəldi. Mən bayaq iyerarxiyadan danışdıq. Necə? İyerarxiyadan danışdıq başlanğıcda. Dediniz ki, pozuldu, şaqlı iyerarxiya pozuldu və üfüqü əmələ gəldi. Əmələ gələn o üfüqü iyerarxiya, yəni ona iyerarxiya deməyəkdə, orada necə başlayır? Tutaq ki, müəyyən bir sağdan soladı, soldan sağadı, orada kimin yeri haradadır? Söhbət ondan gəlir ki, sırf şərti doğuş, üfüqü.
O sadece demək olar ki yoxdur. Yəni iyerarxiya sadəcə yoxdur. Yəni bəzi baxanda ümumi götürəndə hardasa rejissorun əlindədir. Deməli dominant rejissor olur da. Rejissor demə dominant bəstəkar da ola bilər. Dominant scenograf da ola bilər. Dominant dizayner də ola bilər. Mümkündür. Baxır, o yəni ki istənilən halda bu ümumi komandanın işidir. Çünki aktyorlar da var. Aktyorları nəzərə almaq lazımdır. Bu ifaçılar, dramaturg, rejissor, rəssam, səs dizayneri və ilaxı və ilaxı. Bütün bunlar hamısı bir komanda için. Siz rejissor olaraq bəli. Və post-dramatik teatrın nümayəndəsi özünüzü sayaraq. Yox, mən saymıram. Sayaraq. Yox, bayaq qeyd elədiniz də. Xahiş edirəm, mən böhtan atmıyorum. Çox xahiş edirəm. Yəni, Azərbaycan Cinayət Məcəlisi heç kimi şey eləməyib, ləğv eləməyib. Mövcuddur. Mən sadəcə aktyorlara ki, nə qədər imkan verirsiniz özlərin ifadə eləsinlər? Yəni sizlə maksimal dərəcədə mübahisəyə girsinlər. Maksimal dərəcədə. Maksimal dərəcədə. Bəlkə də məndən ayrısı yoxdur. Maksimal dərəcədə. Mən tam sürətlə deyirəm ki, bu meydan, bu şeytan, bu da sən. O sən, bu da. Nə istəyirsən elə? Problem nədədir? Psixoloji bariyer və artıq tənbəllik, öyrəşdirilmiş tənbəllik, ortodoksal teatrda görürəm də tənbəlliyə, mətni öyrənsinlər, onlar rejissor mizanı düşsün, lazım olan yerdə düşsünlər və salam. Onlara tam özünə verəndə ki, bu yaradıcılıqla məşğul olmasın, bu sizin şəxsi yaradıcılıq, buyurun işləyin. O saat qapanırlar. Axı siz öyrənmiş adamlarla işləmirsiniz. Necə? Axı siz o təcrübələri peşəkar aktyorlarla eləmirsiniz bir qayda olaraq. Peşəkar aktyorlarla eləmişəm. Həvəskarlarla işləyirsiniz. Heç vaxt teatrda olmayan adamlarla işləyirsiniz. Onda bu o bariyer hardan yaranır? Kimlərdə? Siz deyirsiniz ki, həvəskarlarda. Aha. Həvəskarlarda bariyer o qədər bariyer yoxdur. Peşəkarlarda daha çox bariyer var. Problem ondadır. Aydındır. Peşəkarları qoyduq qıra. Ha, yaxşı. Hazırlayırsınız tamaşa belə demək olarsa, qeyri peşəkarlarla. Bax, orada da axı istənilən nəticəyə nail ola bilmirsiniz. Orada mane olan nədir? Burada aktyorun orada psixoloji olmamağı, peşəkarlığın olmamağı, müəyyən o da tamam başqa. Onda belə olur. Biz bax, peşəkarlarla işləyəndə peşəkarlıq mane olan şeyə çevrilir. Nəticəni əldə etməyə. Qeyri peşəkarlarla işləyəndə isə peşəkarlığın olmamağı maneyə çevrilir. Belə şey olmalıdır. Paradoks. Yox, mane çevrilmir. Sual başqa cür idi. Onlar onu bacarırlar yoxsa bacarmırlar? Mən də dedim ki, onların həmin işi görməyə problemlər nədir? Bu bir sənə problemlər nədir? Söhbət nəticədən gedmir. Söhbət onların özünün, özlərini ifadə etməyindən gedir. Onlar üçün yaranmış həmin imkanla. O imkanla nəcə istifadə edə bilirlər və yaxud edə bilirlər və yaxud istəmirlər. Sizə elə gəlmirmi ki, həm bu kinoda da eyni şeylər müşahidə olunur. İstər aktyorlar, peşəkar aktyorlarla işləyəndə, istər qeyri peşəkar. Mənə gəlir, səbəb ondadır ki, bizim ümumiyyətlə təhsil sistemindən mi, qismən mədəniyyətdən gələn özünü ifadədə məhdudluq var. Yəni məktəblərdə uşaqların şeir deməyinə baxsaq, əksər hallarda. Mən onun üçün əvvəlcədən demişdim ki, bu qışqırıqdır. Əvvəlcədən mən nə üçün başlamam stereotipdən və şablon düşüncədən? Yox, bilirəm ki, bu şablonu biz inandıqca bu belə də davam edir. O aydın məsələdir. Mən başqa tərəfindən danışıram ki, bu daha çox psixoloji necə deyim, özünü ifadənin mən də onu deyirəm də, yəni ki, bax, mənim yanımda yerli həvəskarlar ömür boyu teatrda olmayıb, sual verəndə mədəniyyət cinsini versəndə bitirməyib. Amma teatr haqqında müəyyən bir sual verəndə eyni şablon cavab verirlər. Demirlər, bilmirəm. Demirlər, öyrənməmişəm. Hamısında kanka şablon, o şey hazır, həmin o belə deyim də, qəlibləndirilmiş konkret cavab var. Sual verilə bilər, bunu hardan öyrənir, hardan işləyə bilər. Universitetə getməyib, teatra getməyib, filmə o qədər baxmayıb, türk serialına nəzər almıram. Hamı hardan bilir? Bu artıq, bəli, bu ümumi mühitdə, sözsüz ki, müəyyən dərəcədə həm bizim, belə deyim, kütləvi psixologiyamızda bu, teatr nəcə, kino nəcə qəbul edir. Ümumiyyətlə, kino aktor, teatr aktoru haqqının, onun oyunu nə dərəcədə düzgündür, düzgün deyil, nə qədər yaxşıdır, yaxşı deyil, həmin şablonun əsasını qurulub və sanki bir-birinə ötürülür virus kimi. Və insan çox zaman baxır və müəyyən dərəcə deyir ki, hə,
yaxşı oynadı. Niyə yaxşı oynadı deyə bilməyəcək. Bir dənə sual və nə bilim, bəlkə belə bir müzakirə. Biz indi təzədən postdramatik teatra qayıtsaq və bilmirəm, bəlkə mən çox tanış deyiləm, amma Azərbaycanda bunun hələ də lazımi dərəcədə, necə deyim, tətbiq olmaması, daha doğrusu bu inkişaf dərəcəsinə gəlib çıxmaması baxımından. Azərbaycanda sizə elə gəlmirmi ki, biz, necə deyim, hər hansı bir müzakirədə də bu çox vaxt hiss olunur, sosial mediadakı reaksiyalarda da hər hansı bir şeyə, əsərə, ümumiyyətlə, ictimai bir adamın hər hansı bir hərəkətinə belə, necə deyim, bildirilən münasibətdə bu hiss olunur ki, bu məhdud və həddən artıq, necə deyim, qəti və hökmverici düşüncə ki, var, bu imkan verilmir. Postdramatik teatr əsasında da o mənadan, necə deyim, mesaj ötürməkdən, kauzallıqdan, nə bilim, və s. və ilaxırdan uzaqlaşma cəhdi yaranıbdır. Mən məsələn düşünürəm ki, absurdizmlə forma da, xaricində bu həmin bu xətlər və mənalar ilk böyük zərbəni da absurd teatrında alıblar. Onun arxasınca da artıq formanın özünə də çünki absurd teatrı özü bu şeyləri, necə deyim, bir qəhrəmanın hansısa yolunu və nəyəsə gətirib çıxartmasını, dəyişməsini və s. necə deyim, hədəf aldı və buna qarşı getdi. Və bundan sonra da artıq formaya qarşı bir hədəf alma yarandı da teatr hərəkatında. Amma məsəl üçün, Azərbaycanın tamaşaçısı və cəmiyyəti gəlib o nöqtəyə çatıbmı ki, ümumiyyətlə bizim düşüncə tərzimizdə, təfəkkürümüzdə ki, biz bu kanonlara, əsaslara, biz hələ də nəyəsə reaksiya verəndə ata-babamız belə eləmir, mentalitetimizdə uyğun deyil, adətən eləmir, söyüş söymək olmaz, nə bilim, və s. kimi məsələlər eləyir. O çoxdandan dəyişmir, yəni mən üstəyim ki, gerçəklik dəyişib və dəyişməyə də deyil və bütün bunların hamısını gerçəklik diktə edəcək, istər-istəməz. Yəni, həm zövq dəyişəcək, həm beləcə bir, həm də o tələblər güyanı, beləsi də olacaq, beləsi də olacaq. Yəni, bəli, müəyyən bir bağlılıq var, qapallıq var, amma o qapallıq çox uzun müddət davam gətirməyəcək. Çünki biz yenə də Şimali Koreya deyirik. Səhətlər, həm ki, quru səhətlər bağlıdır, amma ki, hava xətləri açıqdır və internet var. Bu mümkündür. Bunu müqamət göstərmək mənası yoxdur. Bu əvvəl-axı dəyişəcək. Yəni ki, bu nə dərəcədə yaxşı, nə dərəcədə pisdir, bu nə dərəcədə pis təsir göstərir bunu mühakimə etməyə və bunun hansı bir qərar vermək də düzgün deyil indiki dövrdə. Və onun üçün əvvəlcə nə deyim, yəni ki, istənilən halda hər hansı bir sənət sahəsində məşğul olan insanlar özü üçün əgər doğrudan da qlobal bir məqsəd qoyularsa, onların birinci növbədə bu şablonları, stereotipləri qırıb sındırıb dağıtmaqdır. İstər sənətdə, istər kütləvi psixologiyada, istər insanların məişətində, həyatında və ilaxır. Birinci növbədə bu məqsədi qoyur qarşısında və o məqsədinə nail olmaq üçün müəyyən bir yollar seçir. Uğurlu, uğursuz fərq eləmir. Ən vacib odur ki, o bu niyyətdədir. Bu niyyətin nə istərsiniz? Yəni deyirəm, yəni ki, bayaq mənə kimsə mühakimə edə, postdramatik teatrın nümayəndəsi kimi xeyir. Mən sadəcə deyim ki, dramaturgun postdramatik teatrda nə hansı formada mövcud olmağını mən təcrübədən keçirmişəm, bilərəkdən bilməyədim, bilməyərək. Sadəcə mən belə görmüşəm, necə deyirlərdi, gedib nəsə bir şeylə, sonra zəng edir, deyirik ki, səndəmə biz bu işlə məşğul olmuşuq, xəbərimiz yox imiş. İndi ümumi, bəlkə də bu ümumi, beləcə deyim, dövrün havada atmosferdə olan bir tələblərdir. İstərsiməz qulağımıza, burnumuza, dilimizə dəyir, biz onu hiss edirik və istərsiməz bizdə bu istək yaranırsa, bu ümumi qlobal şeydir. Və çox maraqlı və metafizik bir anlayışdır ki, çox zaman nəcür ki, ideyalar hansı bir atmosferin hansı bir qatında gəzir. O ideyalar sanki beləcə bir eyni zamanda tutaq ki, iradənin alına gələ bilər, eyni zamanda Avstraliyada ket var, onun da alına gəlir. İkisi də paralel olaraq eyni formada nəyəsə işi görə bilərlər. Bu, heç plagiat deyil. Ola bilər. Yəni, bu açıqlıqda hansısa müəyyən bir çərçivələr, xüsusən sənətdə çərçivələrin qoyulması ümumiyyətlə düzgün deyil. Hansı bir təyinatın olması, o da düzgün deyil. Çünki istənilən halda müəyyən bir
təsnifat verilməyi, təsnifatın özü neçədən tezis varsa o qədər antitez peyda ola bilər həmin təsnifata qarşı. Bəli, neçəsini misal gətirdim, elementar. İstər biologiyadan, istər nəhsə, fizikadan, istər fizikadan, hada institusiyon. Xüsusən sənətdə, xüsusən teatrda. Teatrda o belə deyim, musiqi və təsvir sənətdən fərqli olaraq daha biraz beləcə ruslar demişəm, razmıtıdır. O qədər də konkretika yoxdur. Var. Eləyiblər 20-ci əsrin əvvəlində təyin eləməyə çalışıblar və çoxları da güya onu əlində bayraq tutub bilirlər ki, biz bunu eləyir, əslində analiz eləyəni görsən ki, o deyil. Sadəcə bir müəyyən dərəcdə təqdim edilən səhnə əsərini müəyyən dərəcdə analiz etməyə, nə dərəcdə dəqiq və ya qeyri-dəqiq analiz etməyə teatr tədqiqatçılarına kömək eləyib. Teatr tədqiqatçılarının ümumi mühüm tendensiyaları haradasa tutub ümumiləşdirməyə bir zəmin axtarıblar, bir yer, hansı bir qanuna uyğunluq axtarıblar. Nəcə ki, Lehmann axtarıb tapıb 70-ci illərdən postdramatik eradır. Sən demə, Peter Brook işləyirdi, onu sonra xəbər tutub ki, 99-cu ilə xəbər tutub ki, akısı postdramatik teatrına məşğul imiş. O da elə bilir ki, total teatrına məşğul oldu. İndi olur. Yəni ki, bu, heç bir konkretika qeyri-mümkündür. Sadəcə biz çalışırıq, mümkün qədər konkret, nə cür, belə deyim də, nə cür ki, uzun mətnlərə vaxt sərf etmək istəmiyirsə, bu saat indi səhv yollara da enerji sərf etmək biraz tənbəllik edirik. Yox olmaz, o əlbəttə. Daha çox dramaturqlara aiddir mənim, fikrim həm sualımdır. Vur baltanı dibindən, vur baltanı. Siz çox, Tərlan mənim, siz çox yaxşı bir mövzuya toxundunuz da koordinat sistemlə bağlı. Yəni, o barədə mən çox düşünmüşəm və çox gözəl fikriniz var idi, o Şaquli məsələsi və ümumiyyətlə insan... Mən imtina edirəm sözlərindən. Yox, biraz mən beynimi toparlayam. Yəni, o, əslində o çox, siz dediniz ki, insanlar nə qədər də qeyri-müəllik olsa da bizim həm internet var, həm də fragmental həyatımızda görüntümüz var. Yenə də insan hansısa bir matematik, bir formula, hansısa bir modelini qurmaq istəyir beynində ki, biraz aydın olsun ona bu xaosun içində, balaca bir özünə işıq yeri tapsın və bunu tutsun və getsin. Yəni, o koordinat sistemi ki var, yəni klasik dramaturgiya məncə, yəni o sakral və tanatos, yəni ad, ray, cəhənnəm, cənnət, yəni daha çox, как это называется, Шагули, yox? Шагули sistemin üstündə qurulmuşdur. İndi oxuyun bütün klasik piyesləri, bilirsiniz də, yəni hər yerdə var ki, ya sakral tərəfə gedir, bir qəhrəman, ya da ki cəhənnəmə məhv olur. Yəni bu ya da partiya üzvü olur. Partiya üzvü olur. Yəni indiki mən deməzdim ki hansısa bir söz ki postmodernizm ştota tako bu sözü deməzdim. Yəni ki üfüqü teatr indi hal-hazırda var. O üfüqü teatrın konfliktləri, yəni həyatdan, aktuallıqdan götürülür. Вот это да, горизонтальный teatr. Yox, məsələ də ondadır ki, götürülmür. Konflikt, fabula. Üzr istəyirəm, mən biraz həyəcanlıyam, Azərbaycanca danışanda həyəcanlı. Keç ustun nədə? Yox, indi hər halda. Burada yazısında çox ustundadır. Burada kameralar var, soru deyə. Nəyəsə. Sən də sən KGB-də özü çoxdandan belə. Bilirəm. Gec nəyəsə narad olmaq, buyur. Yəni, qorizontal, mənim üçün, şəxsən bu mənim fikrimdir. Qorizontal teatr, dramaturgiya, teatr deməzdim, dramaturgiya, bugünkü dramaturgiyadır. Bizim aktual həyatımızdan götürülmüş hansısa bir situasiyalar, yəni dramaturgiyadan söhbət gedir hələlik. Yəni artıq bu sakralla sakral və kaktanızda tanatızda götürək də cəhənnəm, cənnət. Bu sistem başqa sistemdir. Yuxarı aşağı sistemindir. İndi düz sistemdir. O düz sistemin üzərində qurulan dramaturgiya mən oxuyanda əsəri baxıram. Arada sintezda da olur. Həm düz sistemdir, həm də ki, o da var, o da maraqlı olur. Elə bir əsərlər də oxumuşam. İndi, mənə maraqlıdır ki, mən rejissor kimi danışıram. Mənə maraqlıdır ki, dramaturqlarla bağlı. Ki, indiki o Şaquli sistemlə, fügü, qorizontalni sistemlə bağlı hansı problemlər, hansı aktual mövzular qoyulur.
Və o mövzular həyatımızla bağlıdır. Yəni artıq bu koordinat sistemi mənim üçün klassik teatra aiddir. Yəni belə. Mənim üçün daha horizontal teatr və İsmail İmanın əsərlərində görürəm o iminlə bugünkü teatrın Ülviyyə xanımın. İndi çox bizdə var elə dramaturqlar ki, artıq bax bu sistemin içindədir. Orada araşdırma aparır və nə dərəcədə aktual olur. Mən aktual teatrından danışmaq istəyirəm və bizim dramaturqlar əgər buradadırsa, Tərlan mənim siz də cavab verir. İminlə aktual teatrından bağlı sual vermək istəyirəm. Nə dərəcədə Azərbaycanda artıq bu var və nə dərəcədə bu iminlə siz məxs sizin mövzuya aiddir. Olar mı? Aktual teatr deyəndə nəyə nəzərdə tutursunuz? Yəni məhz bu horizontal sistemin içində teatr. Yəni məhz mövzular. Yəni aktuallar hamısı uzanan yerdə, ucu şadı. Yəni siz belə. Yəni mövzular həyatımızdan götürülən mövzular, bizi narahat edən mövzular. Bu uşaqlar məsəl üçün sənət teatrında ola bilsin, sənət teatrında bəzi Aynur xanım buradadır, gizlənmə bəzi deyim, mübahisə məsələdir, amma ki, problem deyil, onlar da ona müraciət ediblər. Məsələ ondadır ki, bir dənə məsələ var. Teatr nə dərəcədə gerçəliyi əks etdirməlidir? Nə dərəcədə əks etdirməlidir? Nə dərəcədə bu düzgündür? Eləyib də artıq neçə əsr boyu əks etdirib. İndi tamam başqa bir dövrdür. Yox, söhbət ondan gelmiyor. Yəni funksiyasını, missiyasını yeni, yox, əks etdirib nə əldə edib? Əks etdirmək nə verir? Bəlkə onu sual düşündünmü? Əks etdirməkdir. Əks etdirməkdir. O bəlkə şey gəlir, nə dərəcədə lazım ümumiyyətlə, həqiqəti əks etdirmək. Həqiqəti əks etdirmək nə üçündür? Yəni ki, tamaşaçılara, yəni gələn insanlara onların yaşadığı həyatı göstərmək üçün onu həyatı yaşayırlar. Çox. Söhbət bədii həyat, bədii gerçəklikdən gedir. Bədii gerçəklik. Söhbət ona biz artıq gerçəklik, bədii gerçəklik artıq yoxdur. Biz post həqiqət dövründəyik. Post bədii gerçəklik yoxdur. Post bədii gerçəklik, post həqiqət dövründəyik. Post həqiqət dövründə də artıq gerçəklik anlayışı aktuallığını itirib. Yoxdur gerçəklik. Yoxdur. Var müəyyən bir sosial media platforması. Və sizin oradakı profiliniz. O sizin həqiqətinizdir. Ondan kənar artıq tam başqa gerçəklikdir. Bir dənə özür istəyirəm, Rəhman Məhmudu nəsə demək istəyir. Çox qısa. Nə teatr sizdən yaxşı bilmirəm. Nə dramaturgiyanı, amma iki kiçik ki qeyd. Biz post dedik, o nə deməkdir? O deməkdir ki, biz dəqiq bilmirik nədir. Bilirik nədənsə sonradır. Yəni onu salır beynimizə və onu kifayətlənirik. Ondan sonra yenə keçmiş insanlıq biz, kendi form axtarırıq, məzum axtarırıq. Amma o post qaldı beynimizdə, bu bir matrisadır. İkinci matrisadır, kvant fizikası nə deyir? Deyir, çalış. Tübi fiilini istifadə eləmə. Yəni, bu nədir? Sualı yoxdur. Bu sual atıqdan sonra sərbəst yaşayır. Yəni, bunlar atılanda heç dəyişmir. Amma beyniniz bir az hərəkət gəlir. Bu hərəkət kifayətdir. Bir az hərəkət gəldi, sərbəst oldunuz, ondan qutarırsın. Yəni, siz elə fikirləşməyin ki, sabah post-dramatik səhəndə kimsə recept verəcəkdir. Bunu siz məsələ dediniz ki, Bruk bilmirdi ki, post-dramatik teatr yaradır. Yəni, bu... Məsələn, bu post-dramatik teatr İskildə da axtarmaq olar. Söhbət ondan getmir ki, biz recept axtarmıraq. Biz deyək, yeni situasiyada o çərçivələr sərt deyil, qutardı. Tübi feyli yoxdur, qutardı. Ondan başqa, ondan sonra sərbəst yaşayın. Bəli, demək olar ki, sezilməyəndir. Sizin yanınızda, məsələn, sizin tamaşaçı ola bilər ki, əslində tübi feyli ilə başa çıxmır işinə. Başa çıxmır ki, bu belədir, belədir, belədir. Dədədən babalarımız elə deyib, yəni onunla işləməlisiniz siz, bütün variyyətlərə işləməlisiniz. Amma sizin daxilinizdə post-dramatik nədir ki, postdur, artıq yeni gerçəkliyidir, yeni şəraitdir və o şəraitdə tubi feylin imkan daxilində yenə istifadə edirik biz. Biz mainstream-də var, siz əvvəldə dediniz, biz deyək ki, bu, məsələn, ağacdır, 100 dən sual vermirik, ağacla kifayətlənirik. Amma beynimizdə sənətkardırsa,
o beyninde saklasın, o matrisler saklasın. Yani birinci maddesi gene derim post, sonra ikinci maddesi tabii yoktu. Kutar. Olar mı size bir sual vermek? Olar. Tek size yok, yani kim olar istese. Biz inanırıq mı ki, incesanat ve tamaşaçı birbirinden karşılıklı asılı ve birbirinden, necə deyim, qidalanan ve daim o exchange'de, mübadilədə iştirak edən iki tərəfdir, düzdür mü? Və mənim sualım nədən ibarətdir? Məsəl üçün, biz İngiltərədə mühtəşəm post-dramatik, eksperimental və s. axtarış, teatral, nəinki teatral, kino və müxtəlif incəsənət istiqamətlərindəki bu, necə deyim, bu mühtəşəm, mən deyərdim, intibahı mənə gəl ona görürük ki, həm də, yəni bunsuz deyil ki, tamaşaçı da onunla birlikdə böyüyür bu teatrla birlikdə. Necə deyim, o intibahı keçir. Dəyişir, bəli. İkraf edir. Mən demək istəyirəm ki, biz Azərbaycanda, məsəl üçün, hansısa eksperimental, məsələn, salon sinema və digər başqa ADO və s. mən ağlıma gəlməyən misallarda edilən şeylərin həmişə çox kiçik sayılı qalmasının da səbəbi o deyilmi ki, biz haradasa düzü, sovetlər vaxtında hansısa inkişaflar olub, ona qədər bizim teatr yaranıb artıq. Müstəqil dövründə də bəzi cəhdlər olub, amma ümumilikdə nəticə olaraq biz o tamaşaçını kifayət qədər, dünyanın hər yerində mainstream xoşlayan tamaşaçı var. Təbii. Nə bilim, klassik xoşlayan, çox orada dərinə getmək istəməyən, çox düşünmək istəməyən, kvant fizikasını ümumiyyətlə fantastik bir şey kimi görən tamaşaçı. Sadə deyim, sadə cavab verim də. Bax, bu zalla bizim gençliklər arasında böyük bir uçurum var. Uçurumda yaşamalıyıq biz. Hər necə bilmirəm, hər öz ritmi var. Məsələn, bir resept, məsələn, bir möcüzə və bu teatrdır. Mənim üçün ən böyük möcüzə burada o tamaşanın səviyyəsi deyil. Ya necə oldu ki, o tamaşaçı tapdı? Məsələn, bunu mən ayın birində demək istəyirdi deyə bilərəm. Yəni, bu çox nadir fakt. Bu belə fakt bizim gerçəklikdə yoxdur. Siz ola bilər ki, özünüzü ifadə eləmək istəyirsiniz, ola bilər ki, tamaşaçı ilə ünsiyyət axtarırsınız, yəni resept yoxdur. Siz necə yaşayacaqsınız artıq sizin içinizdir. Amma bu uçurum var, Londondan çoxdur bu uçurum bizdə. Mən bir dənə deyim, misal üçün mən baxmışdım, mən İngiltərədə Katy Boyd tamaşa qurmuşdu. Anna Axmatovanın rekvimi əsasında, Anna Axmatovanın rekvimi öz səsi ilə səslənirdi, haradasa tapmışdılar. Riga xoru, İspanyadan xoreograf gətirmişdi, Fransadan rəqqası gətirmişdi, Polotos çıpaq oynayırdı, installasiyalar. Sizin dediyiniz İngilizce, tamaşasına 70% durda çıxıb getdi. Normal şeydir bu. Yəni ki, beləcə, bizim tamaşaçı biraz belədir, obislər beləcə səhətəzdən durub, beləcə postomatik teatr haqqında oxuyurlar. Yox, elə deyil. Tamaşaçı orada deyilir, eynidir. Sadəcə, onlarda daha çox hərəm ki, mən ümid edirəm ki, bizdə də olacaq. Onlarda daha çox seçim var. Bizdə seçim azdır. Yəni, bizdə daha çox, belə deyim də, biz dedim, ənənəvi teatr formada, ənənəvi deyil, ortodoksal formada teatr şeydir ki, artıq biraz köhnəlmişdi. Amma hələn də, yəni ki, artıq hələn ki, gedir və tamaşaçılar da var. Bu tərəfdə tamaşaçılar var, amma bayaq qeyd eləmişdim. Gerçəklik dəyişir. Gerçəkliyin dəyişməyi ilə insanların qavrayışı dəyişir. Qavrayış dəyişməyi ilə teatr özü də dəyişəcək, istər-istəməz. Məcburdur. Nə cür kino dəyişir, nə cür digər sahələr, incəsənət sahələri dəyişir. Adı elə bir dənə beləcə, hamımız gənclər deyilər ki, biz Instagramdayıq, qoca kaftarlar Facebookdadırlar. Hə, bəziləri də, ortadakılar da deyilər, biz WhatsAppdayıq, amma heç bir anlamı ki, hamısı bir dənə markanın altındadır, meta. Meta kainatda damısı. Yəni, onları hamımız elə yəni ki, biz seçim eləmişik. Seçim zadı yoxdur. Bizdə çoxdandan seçim illüziyasını yaradıblar. Biz elə yəni ki, biz seçim edirik. Bunu yaşayırıq bu. Həmin bu gerçəklikdə. İstər-istəməz qavrayışımız dəyişib. Bizim xəbərimiz yoxdur. Biz onu izləmirik. İnsanların qavrayışı dəyişib. Adi, elementar. Mən sizə deyə bilərəm. İstənilən şeydə İctimaiyyətin qəzəbinə səbəb ola bilər. Hər hansı bir hadisə, mən artıq izləmişəm. Və həmin bu şeylər vasitəsilə politexnologiyaları yoxlayırlar üzərimizdə. Artıq yoxlayıblar
şeyden keçiriblər, necə lazım, sınavdan keçiriblər, artıq özləri üçün eləyiblər. İstənilən hadisə, ən belə, nə bilim, Tərlanı öldürdülər, hamısı qəzəblənir. Qəzəblənən də özlər, bəttə. Bəlkə biz çoğuz, biz çoğuz, beləcə rahatlıqla nəfəs alacaqsınız, inşallah. Maksimum, bütün bu çalxalanmanın maksimum müddəti 3 həftədir. Maksimum. 2 1 həftə. 1 həftədən sonra artıq o azalıb. Mən özüm fikir vermişəm. Azal. 1 həftə hamısı danışır və 1 həftədən sonra tip elə bir qayçını kəsmisən. Heç kim yadına düşmür. Bizim qavrayışımız dəyişib, xəbəriniz var. Biz gerçəkliyi artıq əvvəlki 20 il bundan qabaq kimi də qəbul eləmirik. Biz tamam başqa cür qavrayırıq. Sözsüz ki, ifadə vasitələrdə qalan hamısı teatrın özü də dəyişməli, dəyişəcək də. Onun görə indi bəziləri gedib baxa bilmir. İndi mən məsəl üçün gedəcəm saat Ortodoksal teatrın bir dənə tamaşasına baxmağa məcburan çağırıblar. Aygün xanım yəqin odur gedici. Bəli. Mən bir jurnalist kimi sual vermək istəyirdim son olaraq. Yəni ki, tamamlamaq istəyirəm. Son sualım ondan ibarətdir ki, yəni bunu artıq mən jurnalist olaraq, yəni bu nöqtəyə nəzərdən yanaşacağım. Bayaqlarım Orxan müəllim bariyerlərdən danışdı, şüuraltı bariyerdən. Bəs yaxşı, bugünkü gündə teatrımızda, kinomuzda hansı bariyerlər var ki, məsələn, onların aşılmasını istəyərik ki, bunun sayəsində, məsələn, teatrda, kinoda müəyyən qədər inkişafa doğru nəsə bir şeylər daha yaxşı bir şəkildə ola bilər, daha yaxşı bir psixoloji bariyerlər. Psixoloji bariyerdən söhbət getmir. Burada mən məsəl üçün tutaq ki, qurumdan da söhbət gedə bilər. Məsələn, hansı şəraitin yaradılması nəticəsində siz daha çox məsəl üçün özünüzü daha böyük auditoriyaya, daha böyük kütləyə çatdıra bilərsiniz. Bax budur. Mən şəxsən istərdim hansı bariyerlər olmasın. Yəni nələrin inkişafını istəyərdiniz ki, onun sayəsində məsəl üçün deyərsiniz ki, hə teatrımız inkişaf edəcək, daha yaxşı olacaq, günün nəbzi ilə uyğunlaşacaq bunlar olsa, məsəl üçün tutaq ki, nazirlikdən bununla bağlı məsəl üçün bizə bu məhdudiyyətlər aradan qaldırılsa. Yaxşı, qlobal sualınıza qlobal cavab verəcəm. Okay, buyurun. Birincisi, nazirlik dövlətin mədəniyyət siyasətini həyata keçirən bir institutdur, müəssisədir, qurumdur. Mədəniyyət siyasətinin həyata keçirmək üçün müəyyən bir strateji tərtib olmalıdır, olmayıb. Strategiyanın tərtib olması üçün milli ideya yaranmalıdır. Milli ideyamız yoxdur. Bizim milli ideyamız yoxdur. Gürcülər də var, təsdiq edə bilər. Ermənilər də var, təsdiq edə bilər. Bizdə yoxdur. Hətta özbəylərdə də var. Özbəylərdə milli ideya, biz alverçiyik, bəs salam. Ha, yox, özbəylərdə. Özbəylərdə milli ideya, biz alverçiyik, açıq. Ha, rahat, açıq. Necə? Olmamalındadır, hə. Bu postlar. Biz dinləyici haqqında danışan, tamaşaçı haqqında danışanda rejissor, ssenarist, ümumiyyətlə quruluşçu qrupa nəyi fikirləşirlər? Elitar teatr ola bilər, yoxsa mən kütləvi tamaşaçını fikirləşməliyəm? Можно всем угодить? А элитар театр ола билярми? Элитар театр ола билар, нәҗә ки, мисал өчен кинода Питер Гринвей кем адам бар ва ул бәҗә Плёт с высокой колокольни, он чык вечне, он там фильмларына бахырлар юкса бахмыйлар. Ну, Феллини кеме, он кеме, онлар спонсорлар бар. Әгәр белә бер спонсор имканы булса, яни бу генә дия милли дия тыханыр. İstərsiməz. Nəyə görə Gürcüstanda elə o formada teatrlar mövcud ola bilir? Mənim dərcədə onlar demir. Hay? Çəlçəpli. No, o vaxtı. Çəlçəpli istisnadır. Çəlçəpli istisnadır da. O həm sənət, həm də ki komersiya. Mən istərdim ki, siz davam eləyəsiniz, amma yox. Biz bitirməliyik. Onda sən bir dənə özün üçün qərar ver. İstəyirsən, yoxsa istəmirsən? Mən sonra deyərəm. Tərlan, çox sağ ol. Siz sağ olun. Çox maraqlı idi. Doğrudan da istərdim ki, davam eləsin bu bizim görüşümüz. Amma bizim hələ oxunuşumuz var. Aha. İki piyesin oxunuşu daha dəqiq. Və biz haradasa bir 20 dəqiqənin içində başlayarıq. Çox sağ olun.